təcili surətdə əməliyyat keçirilməlidir, araşdırma aparılmalıdır, prokurorluq, Daxili İşlər Nazirliyi bu işlə ciddi məşğul olmağını xahiş edirəm. Dedi, Bakıya apar, apardın, analiz verdi, qardaşın da gəldi, dedi, bunu narkoman edirlər. Çünki 12 yaşlı, 13 yaşlı bir uşağa bunu niyə eləyirlər axı? Ora niyə eləyir? Dostu, biz Lənkərandayıq. Bir dənə də deyil, haraların ağrıyır ən çox? Deyil, Qoqa. Mən dizləm ağrıyım, yəni beyim. Az yatır, o qədər deyirəm, yaz, yaz, əsabını olursa, yox, məni tütmə, anamanı yoxu tütmə. Xəstənin narkoloji konsultasiyası olundu, opium, THC, met, metamfetamin aşkar olundu. Kimdirsə verib, o da olmasa başqa bir. Verib ki, bunun nəticəsində, analizində çıxıb bu. Ağrıyır? Bəli. Aralar, deyin görsün. Bu hafta. Bura? Uşağınızın məhv eləmək istəyən kimdir? 12 yaşında bir uşağı. Bilirsiniz də kim eləyir? Mən bilirəm. Hə, indi efirlə deməyək, efirlə deməyək. Bunu polislərimizə deyərsiniz, yaxşı? Cəlb eləyirlər bu yola ki, səhər sürün geçsin, oradan buradan dilənsin, pul gətirsin, evdən oğurluq eləsin, pul gətirsin ki, bu narkotik vasitələrin əldə olunmasında onlar üçün hasan da olsun, rahat olsun. Ona görə ayaq sayıq olmaq lazımdır, xalqından, millətindən dönə-dönə tapışırıram, xahiş edirəm.